Ceronun digər şağı Kürdxanı, Zabrak və Balaxanı çətirlərinin əsasında olan Məhəmmədili qədim yurt yerlərindən biridir. Xəzər dənizi səviyyəsindən 86 metr, Okean səviyyəsindən isə 58 metr yüksəklikdə yerləşir Məhəmmədili. dəyişir, vaxt dəyişir, dövrən dəyişir, kürçələrin adları da dəyişir, cəmaət də dəyişir, nəsil də dəyişir. Ancaq dəyişməyən bir şeydir ki, bizim torpağa bağlılığımız, vətənə bağlılığımız, insanpərvərliyimiz, öz kökümüzə bağlılığımız dəyişmir və mən əminəm ki, bizdən sonra gələn nəsillər belə olacaq, bu cür davam edəcək. Döşkəmli tarixçi Sara Əşürbəyli öz əsərində göstərir ki, Məhəmmədi məşdağa buzona sahələrində qazıntı işləri aparılan zaman burda 30 qəbrlər aşkar olub. Bu da tunç dövrünə aid qəbrlərdir. Məmməri kəndində 3 qəbilə şəklində nəsil arxivlə. Bu üst nəslinin biri Qaradağlı, şahsevənli, üçüncü də Qasımxanlı nəsləridir. Yadəllik işğalçıların təcavüzü nəticəsində bura da olan insanların bir hissəsi dözməyib öz kəndlərini tərk etmişlər. Qaradağlı, şahsevənli, Qasımxanlı və Məhəmmədi kəndləri ad, adında kəndlər şəklində məsfunlaşıblar. Həmin kəndlərdən 28-i Azərbaycanın müxtəlif bölgələrindədir. 14 Məhəmmədi kəndi var. 4 Qaradağlı kəndi, 5 Qasımxanlı kəndi, 5 də Şahlı müəllid kəndi. Adı altında məşhurlar. Vaxtı ikən Azərbaycanın bir guşəsi olan Bakı ətrafı kəndlərdə kəndlər 50-dən yuxarı yol olur. Müxtəlif işğallar zamanı həmin kədlərdən olan adamlar müxtəlif bölgələrə dağıldıqlarına görə hal-hazırda onlardan 40-ı qalır. MÜZİK Abşon rayonunun Məhəmmədli kəndi ən qədim kəndlərdən biridir. Abşon rayonunun şərq hissəsində yerləşir. Əhalinin kənd cəmiatımızın əhalisinin sayı 2300 nəfərdir. 3565 kvadrat kilometr sahəsi vardır. Torpaqlarımız çox ümümdür. Cəmiatın əsas məşğuliyyəti kənd sənfati məhsulları yetişdirmək və bağçılıqdan ibarətdir. Məhəmmədli kəndində bir orta məktəb bir uşağı bahçesi, mədəniyet evi vardır. Sonra e, gençlerin gənclərin yaxşı saatleri için idman məktəbimiz vardır. Orada uşağlar üç gruptan ibaret məşğul olurlar. Uşağların arasında Avrupa şampiyonu, dünya şampiyonları da var. Bizim kətlərdə təzəyə qədər ənənə sahəsində də öy ənənləri qorub saxlayır. Kətlə köyünə pahlavanlarımızdan da mən ağsaqqalların çıxdığına görə ki, nərman kişi olub, toylarda qorxu al tutulub. Mən də bu yurdun yetişməsi kimi, kəndin yetişməsi kimi mən də özüm bir sahəmdə müasir əlbiyəxə döyüş növlə məşğulam və bir çox uğurlara imza atmışam. May ayında Taylandın Bangkok şəhərində keçirilən Dünya çempionatdan qayıtmışam, qızıl medalla qayıtmışam və Azərbaycanımızın bayrağını yüksəltmişəm. Hətta özümdən başqa bu kəndin öz gətirmələri, öz tələbələrim var ki, may ayında İtaliyadan gəlib Rəhimov Balcanı mən qeyd edirəm ki, birinciliyi mükafat qazanıb. Rəhimov Camranı qeyd edirəm ki, o İran İsfahan şəhərində keçirilən Dünya çempionatının birinciliyi mükafatçısı olub. Mümmədov Muradı, Quli Fəridi qeyd edirəm ki, o dünya mükafatçılardır və keçirib uşaqlarımız var ki, beynəxalq çempionlardır olar. Hal-hazırda 30 tələbəm var. Onların 25-i hal-hazırda Respublika çempiondur. 4-ü dünya mütəxəffətçisidir, 2-si Avropa çempionudur və bu, bir bir nəfərlə dünya çempionumuz var. Və mən fəxr edirəm ki, bu kənd bu yurd yeri yetişdirir, yaxşı güclü idmançılar yetişdirir. Və arzumu oldu ki, bu ənənə daim-daim eləsin. Azərbaycanımızın bayrağını hər bir dünya hər bir nöqtəsində uzaldaq. Hətta bizim kəttə indiyə özünə qədər yaxçı atlarımız var. Yaxçı atları saxlayırlar. Yaxçı atlarla yarışlara keşiriblər. bizim binəy qədmidən ata baba dövründən atımız olub. İndi də hal-hazırda da var. Bu kəttədə 100-dən artıq at vardı. Mənim özümün, uşaqlarımın bir saat 6-dan yuxarı atımız vardı. Ümiyyətlə ata mehribançılıq göstərmək bizim kəttədə köhnə adətdir. Yaxşı atlarımız olub, qara atlarımız olub. Bizim 55-ci ildə koxozun 550 baş atı yubub. 55-dən sonra ləğv elədillər atları. Xalqhoz atdan istifadə eliyirdi. İsteyil taxıl biçinəndə, isteyil taxıl döyümündə, isteyil taxıl əkəndə. Bizim qabustan da yerimiz vardı, yatağımız vardı, at yatağı. Mənim indiki kimi yadımda odur. İldə bir dəfə gətirirdilər burda atlardan çıxtaş eliyirdilər, verdilər hazırlığa, məskən binata. Nə deyim, at Şəraitimiz olsa mən hal-hazırda mən 100-dən yuxarı atsaxlayaram. Şərait yoxdur. İmkan var. Şərait yoxdur. Bizdə qara atlar olub. O vaxt Koroğlu kinosunu çəkəndə birdən qara atlar gedib, başqa külən atlar olub, ağ atlar olub, səmand atlar olub, dilboz atlar olub bizdə. Bizdə atların növündən çox olub. Məhəmmədi Ümmiyyətlə ata çox Hər istilər atı uşaqlıqdan 5 yaşından başlayırlar at sürməyə. 6 yaşından mənim nəvələrim sad 7-8 yaşı vardı at minib sürür. Qara bağ cinsi də var. Bizim öz yerli atlarımız olub, qara atlar. İndi qalmışıq elə belə, şərait yoxdur. Şərait olsa hər bir sortdan saxlamaq olar. Şərait nə deyirsən? Nə deyirsən? Şərait, yəni yer şəraiti, torpaq şəraiti, yer yoxdur, düzə. Demək olar ki, cüzi yer qalıb. Harda saxlayırsan? Töylə